Ümumiyyətlə, Allah yaradıb yeri, göyləri, hər cürə neymət, maddi, mənəvi. Amma insanın xoşbəxtliyi üçün ona bir dənə nümunə lazımdır ki, öz cinsindən olsun. O da əsasdır. Özü də ən əsasıdır. Ona görə elə azanda da, iqamədə də, kəlmə-i şəhadətdə də, Allahın adından sonra dərhal Peyğəmbərin və Ali Peyğəmbərin adı zikr olunur. Olarsız mümkün deyil, çünki insanın nümunə lazımdır, örnək lazımdır, meyyar lazımdır, ölçü lazımdır. Bu ölçünü də bəli, Allah ki, məlumdur. Allah sözü, Qur'anı göndərir yer üzərinə ilə həmin o gözəllə, nümunə ilə. Mələklər nümunə ola bilmir insana. Niyə? Çünki ayrı növdür, ayrı cinsdir. Ona görə insanın öz cinsindən, öz növündən ona örnək, meyyar olmalıdır ki, insan baxsın, ona onun dalınca geçsin, xoşbəxt olsun, sadı. Və ona görə xanım Fatimə Zəhra buyurdu ki, xoşbəxt o insandır ki, əlini sevsin. Həm həyatında, həm dünyasını dəyişəndən sonra. Və xanım Fatimə Zəhranın sözünün mənası budur. İnna səidə, kulla səid, haqqu səid. Xoşbəxt. Belə sözün əsl mənasında, xanım Zəhra deyir, həqiqi mənasında xoşbəxt. O insandır ki, mən əhabbə əliyyə, əlini sevmişim. Əlini sevmədən xoşbəxt olmaq olmaz, xeyr olmaz. Niyə? Bu Allah xoşbəxt, belə deyirlər, Allah xoşbəxt eləyəndir. Deyirəm, bəli, Allah xoşbəxt eləyəndir. Amma Allah Taala özü bunun üçün bizə yol qoyub, səbəb qoyub, vasitə qoyub. O vasitə Məhəmməd və Ali Məhəmmədin sevgisidir. Amin. Mən sənə, mən də belə deyərəm onlara. Deyərəm ki, yaxşı, insanın susuzluğun yatızdıran Allahdır. İnsanı doyuzduran Allahdır. Amma çörə yeməklə doyursa, su içməklə susuzluğun yatır. Bu məsələdə də belə. İnsanı xoşbəxt edən, saadətə çatdıran Allahdır. Amma Allah bunun üçün də vasitə qoyub. O vasitə xanım Fatimə Zəhra göstərir bizə. Belə ona görə xanım Fatimə Zəhra rahatlıq tapmır. Ona görə xanım Fatimə Zəhra Peyğəmbər salavatullahdan sonra neçə gün yaşayırsa, həmin günün hər gün heç vaxtı rahat oturmur. Qapı-qapı gəzir. Qapıları döyür Həzrəti Zəhra. Nə üçün? İşin mahiyyətin başa düşür Həzrəti Zəhra. Həzrəti Zəhra bilir ki, əlisiz müsəlman cəmiyyəti, müsəlman ümməti olmayacaq. Necə ki, biz bugün buna şahid oluruq. İslam məmləkətinin birində körpə uşaq ölür, obrusunda isə məsələn, musiqi festivali. Niyə? Çünki əlisiz, əlisiz olduğuna görədir. Bəli, ona görədir. Elə bizim özümüz də 92-ci ildə bizim Xocalımız baş verəndə obri müsəlman ölkələri matəm saxladı. San verəm Allah. Hansı biri saxladı? Ya Gəncədə bizim evimiz elə 2-3 il bundan qaba bomba atıb 2 yaşında uşağımız öləndə hansı ölkə buna matəm elan elədi? Yəni bu biz olay, bu fərq eləmir ki, söylədiniz, bütün müsəlman bu cürdür. Amma bu cür, ümmət ümmət döyür əzizim. Səbəb? Səbəbin xanım Zəhra bilir nədir. Ona görə istəyir ki, nə qədər tezli bu məsələ həll olunsun, başa düşür onun mahiyyətini, işin mahiyyəti. Nə qədər tezdir bu həll olunsun, ümmət atdığı addımdan geri çəkilsin, çox böyük səhv addım atır. Xanım Zəhra bunu başa düşür, bütün o varlığı ilə başa düşür bunu. Ona görə rahatlıq tapmır. O xanım Fatimə Zəhranın Peyğəmbərdən sonra ağlamaq məsələsi var. O ağlamağı da heç vaxtı o atasının ölümünə görə sırf ağlamağa yozmuyun heç vaxtı. Düzdür, Rəsulullah kimi bir atanın və yaxud elə Rəsulullah kimi bir Peyğəmbərin itirilməsinə görə insan 100 ildə ağlasa yenə də yeri var, onunla mənim işim yox. Amma sırf xanım Zəhranın ağlamağı atam müsibətində ağlamaq deyil.
atasının müsibətindən sonra ümmətin ümməti gözləyən o ağır müsibətə görədir. O da əsas məsələ. O da əsas məsələ. O xanım Zəhranı daha çox ağladır. Əksinə atasına ağlamağı göstərməklə xanım Fatimə Zəhradır. Bəlkə heç olmasa indi ümmət ayına, indi oyana, indi biri gələr deyər ki, ya Zəhra, axı sən niyə ağlayırsan? Biri bu sualı verər mənə. Mən ona başa salım ki, nə baş verir? İslam ümmətində nə baş verir? Və nəyə bu səbəb olacaq? Nələrə səbəb olacaq? Müsəlmanlar elmdə geri qalacaq, texnologiyada geri qalacaq, mənəviyyatda geri qalacaq, imanda geri qalacaq, bütün sahələrdə geri qalacaq. Necə ki qaldı, onu göstərir. Necə də qalmasın. Bəzi İslam xəlifələri oldular ki, Monqol əskərinin oxu onun sarayına dəyəndə divarına, başını qaldırdı belə süfrədən, nə olur, adir, nə baş verir, bu səs nədir, səsküy nədir? Dedilər, küs sənin təpi və Monqol əskərləri hücum edib, artıq vurur, sənin sarayıva ox dəyir, divarına. Hələ indi soruşursan ki, nə baş verir? Xanım Fatimə Zəhraba bunu görürdü. Bunu görür, bu baş verir, məsələn, mənim bu dediyim hadisə, Monqolların gəlişi Peyğəmbər sələvatlan vəfatından, məsələn, bir 300-400 il sonradır. Məsələn, ya 500 il sonradır. Amma xanım Fatimə Zəhra onu əvvəl gündə görür, bilir nələr baş verəcək, İslam ümməti nə günə qalacaq, nə kökə qalacaq, parça-parça olacaq. Ona görə oxuyun, əzbərliyin. Xanım Fatimənin xütbəsini, xütbətül fədəkiyyə deyirlər ona. Danışmışam sizə o, keçən illərdə, 10 gecə də danışmışam laf burada, 10 gecə Əyyam Fatimiyədə. Açın, baxın, var internetdə. Xütbətül fədəkiyyə, xanım Fatimə Zəhra. Onu əzbərlətdirin bütün bu balalara, uşaqlara, evdə əzbərlətdirin. Demirsiniz, ürəyimiz yanır Peyğəmbər və Ali Peyğəmbər çıxır. Bugündən etibarə bax, bugün elə. Söz verin, gedin evə. Uşağı olan uşağına, nəvəsi olan nəvəsinə. Öyrətsin bunu. Sən mənim balam, gündə bir dənə kəlmə öyrən, nə var ki? Bir də bir aya, iki aya, beş aya, altı, bir ilə bir də görəcəksən ki, uşaq əzbərliyib artıq. O xütbətül fədəkiyyədə xanım Fatimə Zəhra sayır, Allah namazı niyə vacib eləyib, orucu niyə vacib eləyib, zəkatı niyə vacib eləyib, həcci niyə vacib eləyib, sayır, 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 gəlir imamətə çatanda, deyir Allah imamətimizi, özə imamətimiz deyir, deyir Allah bizim əhl-i beytün imamətin fırqa yəni ayrılıqdan amanda qalmaq üçün vacib eləyib. Sözə bax, yəni namaz qılarsınız, fərdi olaraq paçlanarsınız, günahlardan çəkinərsiniz, oruç tutarsınız, təqvalı olarsınız, zəkat verərsiniz, fəqirlər, yetimlər, doyar, xəstələr və s. Amma imamət əgər yerində olmasa, fürqə heç vaxtı birlik heç vaxtı hasıl olmayacaq. Ayrı seçkilik sizi həlak eləyəcək. Bir ovuz İslam düşməni gələcək, bir müsəlman balasın, uşağın, böyüyün, qocasın, xəstəsin tapdalayacaq, öldürəcək, sən də dayanıb baxacaqsan, əlindən də heç nə gəlməyəcək. Səbəb, xanım Fatimə Zəhra səbəbini bilir. Ona görə xanım Fatimə Zəhra düşür qapı-qapı. Qapı-qapı gəzir. Və indi bunu da deyim sizə, o əks tərəf də bilir ki, xanım Fatimə Zəhranın bu işdə məsuliyyəti öz boynuna götürməsi nə ilə nəticələnəcək? Çünki qadındır, qılın çəkə bilmirlər. Qılın çəkə bilmirlər, sustura bilmirlər. Necə eləyək xanım Fatimə Zəhra dayansın? Və ona görə onu qapı ilə divar arasında qoydular. Yəni necə xanım Fatimə Zəhra bu işin mahiyyətini başa düşürdü, canın qoymuşdu ortaya, əks tərəf də o cür başa düşürdü ki, bu işi, məsələn, bu işi Salman görsəydi, düşsəydi qabağa, Peyğəmbərin o gözəl səhabəsi. Heç o qədər narahat olmayacaq. Salman ən uzağı kişidir, çağıracaq, döyüşəcək, qılıncla vuracaq, ya o bizi, ya biz onu qutarıq. Əbu Zər də eləsək bu qədər. Amma xanım Fatimə Zəhranın bu missiyanı üstünə götürməsi, boynuna götürməsi çox məsələ ciddiləşirdi onlar üçün. Ona görə tez bir zamanda xanım Fatimə Zəhranın bu haqq səsin, sədasını kəsmək lazım idi. Necə eləyər? Ona görə göstəriş verildi ki, 300 nəfər geçsin əlinin evinə. Gəldilər, o baş verənlər baş verdi.